danışmalıyıq. Kəlbəcər ədəb mühitindən, Ozan Aşıq sənətindən, iradətlərindən, bütün dəyərlərindən, ecazkar təbiətindən və daha nələrindən. Həyat müsəyyafa verdi dərdimin, bilən olmaz mində birin dərdimin, ata yurdumun Kəlbəcərimin sönən ocağında göz əritmiş. Nə eldə bir nişan qoyar. Könlüm onun sorağında, Ləl Cəvahir torpağında, Cənnətin güllü bağında sən yatarsan Kəlbəcər. Kəlbəcərdən zaman bizə ayırdıqsa, bu mühitin gələcəkdə formalaşması uzun zaman alacaq.